Nərimanov metrosunun düz çıxışında qanuni 3 otaq axtaran müştərilər yaxın əyləşir. Geniş mətbəx, tavoy texnika hamısı düzgün quraşdırılıb. Kvadrat şəkildə qonaq otağı, bütün mebellər və texniki avadanlıq hamısı yerləşdirilib. Əsas yataq otağı özünə məxsus hamam otağı. Ümumi sanitar qovşağı və geniş uşaq yataq otağı var. Salam dəyərli izləyicilər, Bakı TV kanalının izləyiciləri, Nərimanov metrosunun düz çıxışında Metroparkla üzbəüz Təbriz küçəsidir, Köhnə Çapayev deyilir və Nərimanov metrosuna buradan blokdan çıxdınız 1 dəqiqəlik məsafədə. 16 mərtəbəli binanın 11-ci mərtəbəsində 143 kvadrat möhtəşəm təmir olunmuş, yeni təmirli, texnikalı, əşyalı mənzilimiz satışa çıxdı. Gəlin sizə proyekti göstərim, sonunda qiymət də deyiləcək. Sonra qaydağın mənzilimizi gəzəyin, təmir dizaynından danışım sizə, necə təmir olunub, əşya yerləşməsi necədir. Gəlin giriş qapısını göstərək birinci. Giriş qapısı dəyişdirilib, dizaynerlər burada möhtəşəm iş görüblər və iç tərəfdən qapıları dizaynla uyğun üzlənib. Burada yerləşir mətbəximiz, qonaq otağı, əsas yataq otağı, daxilində hamam otağı var. Ümumi sanitar qovşağı və uşaq yataq otağı, çox böyük də bir uşaq yataq otağı qalıb. Tam yel çəkəndir mənzil və hər bir otaqda qarşısında eyvanlarımız var. Pol hissəsindən danışımsa, pollar möhtəşəm teksturada, lazer kəsim qranitlərdir. Pollar isti pol. Patolog işləmlərimizdə var, lüstr, spot və gizli işıqlardan istifadə olunub. Mənzildə abo işləməsi yoxdur. Hamısı məxmər boyalar, venesiyanka boyalar, hamısı da əl işidir. New Classic stildə təmir olunub mənzilimiz yeni klassika deyilir və bir gündə belə olsun yaşayış olmayıb. Giriş qapısından başlayaq yenidə sol tərəfdə domofon sistemi və üzbəüz divar içi qardırop mebelindən tavan hündürlüyünə kimi yığılıb. Sol tərəfdə belə bir drisuarımız yanıb, yanları güzgü işləmələr, ortada boy, tavan hündürlüyünə kimi güzgü işləməsi var və bu divarda belə bir aksesuarlar üçün led işıqlarla belə bir aksesuarlar quraşdırılıb. Gözəl buralardan istifadə olunub və pol hissəsinin ikinci hissəsi. Burada da divar içi tavan hündürlüyünə kimi qardırop mebeli yerləşdirilib. Bütün otaqlarda da qardırop mebeli, divar içi beləncə gözəl qardırop mebellərimiz var. Mənzildə işlənən elektrik sistemindən danışım, hamısı orijinal İtaliya istehsalı cevizdir. Və gəlin xol hissəsindən, ətraflı gördüyünüz xol hissəsi, mənzilimizi otaq-otaq hamısı bir-bir gəzəyin. Mətbəx hissəsi. Mətbəxdə lazer kəsim qranitlərdir, xol hissəsində olan lazer kəsim qranitlər burada da davam edir. Buranın da polları isti pol. Belə bir gözəl bir burada masamız yerləşib. 4 nəfərlik istədiyiniz kimi artıra bilərsiniz buranı, 6 nəfər, 8 nəfərə çatdıra bilərsiniz. Əlavə stullar almaqla masa özü açılandır. Üzbəüz güzgü işləmələr mətbəxi daha da geniş göstərir. Patolog işləmələrimizdə var, lüstr, spot və gizli işıqlar. Mənzildə musiqi sistemi var, tavanda hamısı qoyulub. Bir də yaxından göstərək zəhmət olmasa onu. Yəni flash kartla musiqi sistemi qoyulub, bütün kolonkalar qoyulub. Musiqi qoyduğunuz zaman bütün otaqlarda hamısı otel sistemi kimi
musiqi səsi gəlir. Bu da relaks verir mənzilə və kondisionerlərimiz mətbəxdə daxil olmaqla bütün otaqlarda kondisionerlər qoyulub, qri kondisionerlərdən istifadə olunub ən keyfiyyətli ən bahasından. Qaydaq mətbəx mebelimizə. Mətbəx mebelimiz tam boy tavan hündürlüyünə kimi strojni divar içi yığılıb. Üstü bahalı keyfiyyətli mərmər növündən daşından istifadə olunub və sinəlik də eyni daşdan istifadə olunub. Qaz peçi, aspirator qoyulub, soba öz yerində, böyük ölçülü Toshiba markalı 4 qapılı soyucudan istifadə olunub və Bosch markalı qabyandan istifadə olunub. Moydadır da buradadır və belə bir gözəl bir mətbəximiz əmələ gəlib. Qarşısında da eyvanı var. Orada deməli qoyulub. Baxışı deməli mətbəxin baxışını deyim sizə. Baxış baxır gün çıxana, qonaq otağına baxır gün çıxana, əsas yataq otağına baxır gün çıxana və uşaq yataq otağına baxır gün batana. Tam yer çəkən orta mənzildir. Binanın da tən ortasında yerləşir. Ən əlverişli qanuni 3 otağı axtaranlar yaxın əyləşin, bu mənzildə qaçırmayın. Gözəl bir mənzildir. Kimə qismət olsa Allah xeyrini versin. Gəlin davam eləyək gəzər mənzilimizi. Maşın kraskası ilə işlənmiş qapılar maqnit ruskalardan istifadə olunub və gəlin qonaq otağına. Tam kvadrat şəkildə qonaq otağımız qalıb və masa üçün belə bir əlavə güşə var. Yumşaq dəstlər hamısı yerləşdirilib. Sağ və sol tərəfdə divar içi aksesuarlar üçün rəflər yığılıb, qızılı rənglərdə, içi də LED işıqlarla möhtəşəm görsənir. 6 nəfərlik masanı göstərdim sizə və burada qarşısında eyvanı var, qarşısında tam açıq və baxır Heydər Əliyev prospektinə tərəf. Patolog işləmələrimizdə var, lüstr, spot, gizli işıqlar və kolonkalar burada da var. Və parket növü, ən bahalı keyfiyyətli palıd parketin növündən istifadə olunub, kvadratı çox yüksək qiymətə alınmış və keyfiyyətli burada işlənib, möhkəmliyi ustalarımız da hamısı öz yerində. Gəlin davam eləyək gəzər mənzilimizi. Əsas yataq otağı. Proyekt 143 kvadratlı proyekt möhtəşəmdir. Otaqlar hamısı kvadrat şəkildə, dizaynda super qurulub burada. Yumşaq dəst, taxt qoyulub. Arxası parça işləmələr, yanları güzgü işləmələr, taxt üstü buralar, tumbalar, patolog işləmələrimizdə var. Lüstr, spot, gizli işıqlar. Belə bir burada make-up'ımız qoyulub. Güzgü, arxası LED işıqlarla, daraq işləmələr və qri kondisionerdən istifadə olunub. Taxtla üzbəüz yenə televizor qoyulub. Belə bir televizor altlığından istifadə olunub. Bu tərəfdən də göstərək zəhmət olmasa. Qardırob mebeli öz yerində. Bütün otaqlarda qardırob var və hol hissəsində böyük, yəni qış geyimləri üçün əlavə böyük qardırob mebellərindən, divarçı qardırob mebellərindən tavan hündürlüyünə kimi istifadə olunub. Və bu otağa aid hamam otağı. Gəlin mən bunu sizə yaxından göstərim. Fərqli teksturada, qapıların rənginə uyğun, yaşıl rəngdə, belə deyim, qranitlərdən istifadə olunub. Girən kimi sol tərəfdə qurutusu, duşqabin, divar içi, duş aksesuarları, patolog işləmələrimizdə var. Gözəl spotlardan istifadə olunub, havalandırma sistemi öz yerində, divar içi untazdan istifadə olunub, moydadır buradadır və güzgü tam arxasında. Mənzildə işlənən, bayaq bilmədim demişdim yoxsa yox, mənzildə işlənən elektrik kutuları hamısı orijinal cevizdən istifadə olunub. Və xol hissəsindəki ümumi sanitar qovşağı. Yəni bundan da sizə yaxından göstərim sizə. Burada da fərqli teksturada evin dizaynına uyğun qranitlərdən istifadə olunub. Sol tərəfdə böyük moydadır, işıqlı güzgü, geniş duşqabin hissəsi qalıb və divar içi duş aksesuarlarından istifadə olunub. Fərqli teksturada duşqabin hissənin qranitləri fərqli teksturadadır və fərqli rəng tonuyla duşqabin hissə ayrılıb. Burada da divar içi untazdan istifadə olunub, qurutusuna kimi, havalandırma sisteminə kimi və çimən zaman burada da kolonkadan musiqi dinləyə bilərsiniz.
Və qaldı uşaq yataq otağı, sonuncu otağımızdır. Geniş də bura. Uşaq yataq otağı qalıb, ikili kravatdan istifadə olub, yumşaq dəstdən. Alt hissəsi gizli işıqlarla gözəllik qatır, bahalı keyfiyyətli palıd növündən istifadə olunub pollar, patlok işləmələri, lüstr spot gizli işıqlar hamısı öz yerində, üzbəüz televizor. Belə bir meykabımız qoyulub orada. Meykabı dəyişib yazı masasına da çevirə bilərsiniz uşaq otağında. Burada da fərqli dizayn verə bilərsiniz istədiyiniz kimi. Və qri kondisionerlər öz yerində, pərdələrimiz tam asılı vəziyyətdə. Qarşısında da eyvanı bu otaq gün batana baxır. Sonunda bu mənzil barədə ümumi məlumat verim sizə. Metroparkla üzbəüz rahatlığın məkanda yerləşir bu mənzil. Nərimanov metrosuna blokdan çıxdığınız 2 dəqiqəlik piyada məsafədir. 16 mərtəbəli binanın 11-ci mərtəbəsində yerləşir 143 kvadrat qanunlu 3 otaqlı mənzil təqdim elədim sizə. Bu mənzilin start olaraq qiyməti 649.000 manatdır. Real alıcılar əlbəttə ki, indirim var. Gəlin ev sahibi ilə görüşdürüm sizi. Növbət çəkilişlərdə görüşərik. Sağ olun.